Yevlax. Mən elə bilirdim, bağçalarda, məktəblərdə o mənimsəmə halları olur. Ən çox paytaxtda bunları şamil edirdim. Düşünürdüm, rayonlarda, kəndlərdə insanlar daha şəffafdır. Müdürlər, müdürələr, rəislər. Bir sözlə, mənim rayonda tanıdığı məmurlar, mən düşünürəm ki, mənim fikrimcə, düşüncəmlə, onlar daha saf, tamam şəffafdır, amma yox, körpələr evimdə mənimsəmə faktı aşkarlanıb. Yevlax rayon Qaraməmmədli kənd körpələr evi uşaq bağçasında baş verən qanunsuzluqlarla bağlı daxil olmuş vətəndaş müraciəti əsasında rayon prokurorluğunda araşdırma aparılıb. Birinci dəfə deyir ki, uşaqlar uşaq bağçalarında daima orada bir sport peçeniyası var, onu da o uşaqlara çox görürlər. Onu da ona vermirlər. Valideynə axşam tapşırırlar uşağı evə aparanda ki, səhər gələndə uşağınızın çantasına yemək qoyun. Dövlətin təminatı qalır kənarda, özləri istifadə edir, xərcləyirlər. Bu barədə müsavat.com-a Yevlax rayon prokurorluğuna məlumat verilib. Araşdırma zamanı 2020-2024-cü illərdə bağçanın maddi bazası imkan vermədiyi halda əlavə qrup təşkil olunmaqla qanun nəzərdə tutulmayan vəzifələrdə çalışan işçilərə əmək haqqı ödənilməsi, ərzaq məhsullarının əsassız olaraq məxaricə silinməsi və digər qanunsuz yollarla xeyli miqdarda dövlət əmlakının mənimsənilməsi və israf edilməsinə əsas şübhələr müəyyən edilib. Fakta görə rayon prokurorluğunda Cinayət Məcəlləsinin 179.1.3 və 179.2.4 yəni qulluq mövqeyindən istifadə etməklə və xeyli miqdarda ziyan vurmaqla mənimsəmə və ya israf etmə maddələrlə cinayət işi başlanaraq istintaq aparılır. İnşallah cəzalarına çatarlar. O körpələrin haqqına girməyim olar, hörmətli müdürələr, bağçaların rəhbərləri. Onların haqqına girməyim olar, onlar necə də həsrətlə gözləyirlər ki, onlara bir peçeniyə, bir konfet, bir alma, bir banan veriləcək. Onu da həmən aparıb satırsınız. Məndən bu qədər, Sarə Səfura məhz Bahadırdan.